Bəli. Bəli, Aha, tədbirin təşkilatçısı Ülker xanım idi, elə deyil mi? Buradadır mı? bəli. Məlumat, zəhmət olmasa məlumat verin, əgər hamı toplanıbsa başlaya bilərik, görüşümüzü başlaya bilərik. Qalib başlaya bilərsiniz artıq. Aha. Burada screen share edeceğim. Öncəliklə hamınızı salamlayıram. Ümid edirəm səsim yaxşı gəlir. Əgər belə deyilsə mənə məlumat verin. Mənim adım Nurlan Babayevdir. Özüm də sizin kimi hüquqşünasam və əsasən maliyyə hüququ, korporativ hüquq üzrə ixtisaslaşmışam. Bəziləriniz məni universitetdən tanıyır, bəziləriniz tanımır. Bugün mənə bu dəvət gələndə çox sevindim və yenidən tələbələrlə bir yerdə olmaq mənim üçün çox xoşdur. Bugün sizinlə biz beynəlxalq biznes əməliyyatlarından danışacağıq. Bu deməli international business transactions. Bu çox belə deyək, xüsusilə də son 50 ildə son qloballaşma ilə paralel olaraq xeyli artan bir fenomendir. Artıq belə deyək, kiçik bir hüquq firmasında işləyən və yaxud da orta ölçülü bir müəssisədə işləyən bir hüquqşünas çox belə deyək, tez-tez bu fenomenlə rastlaşa bilər. Mən bugün sizinlə nə danışacağam? Beynəlxalq maliyyə əməliyyatlarının iki növü haqqında məlumat verəcəyəm əsasən. Əslində bu iki növü çox daha belə deyək, bir sıra məsələləri əhatə eləyir. Bunlardan birincisi beynəlxalq malların, xidmətlərin beynəlxalq alıcı-satıcısıdır. Və ikincisi də joint venture dediyimiz birgə fəaliyyətlər, birgə məsələlər indi bilmirəm necə tərcümə eləyə bilərsiniz sizi o formada buna baxa bilərsiniz. Bu haqda danışacağım. Və eyni zamanda burada sadəcə istiqamətlər verəcəyim. Bu çox böyük, geniş mövzudur əslində və belə deyək, bir saata, saat yarıma bunu müzakirə eləmək çətindir. Ona görə müəyyən istiqamətlər verəcəyim və bu iki məsələ ilə bağlı təcrübəmdə rastlaşdığım iki çox maraqlı real case-i sizinlə paylaşacağam. Bu case-lərdə hüquqşünaslar hansı riskləri aldılar, hansı məsələlər ortaya çıxdı? Bunlar çox maraqlıdır öz-özlüyündə. Ona görə də sizdən xahişim budur ki, müzakirələrdə aktiv iştirak edin. Nəticədə bu bir forumdur. Nəticədə bu belə deyək, qarşılıqlı fikir mübadiləsi mənim üçün çox maraqlıdır. Sizin fikirlərinizi duymaq çox maraqlıdır. Ona görə mən istərdim ki, aktiv olaraq hər bir halda mənim belə deyək, sözümü kəsib məsələlərə müdaxilə eləyəsiniz. Mən özüm də sizinlə belə deyək, müəyyən suallar vasitəsilə ünsiyyətdə olacağım. Deməli, beynəlxalq biznes əməliyyatları. Mən ümumi məlumat vereyim. Beynəlxalq biznes əməliyyatları ümumiyyətlə xarici elementli əməliyyatlardır.
Yani eğer bir əməliyyatla, eğer bir əməliyyatda iki tərəf arasında olan əməliyyatda xarici element varsa, biz bunu beynəlxalq biznes əməliyyatı kimi xarakterize eləyə bilərik. Bu əsasən tərəflərdən biri digər ölkədə digər ölkənin rezidenti olduqda olur və yaxud da tərəflərin hər ikisi eyni ölkənin rezidenti olmasına baxmayaraq əməliyyatın özünün təsir dairəsi sərhədləri aşır. Cross-border transactions deyirik biz buna. Mən üzürlü hesab edeyim, bəzi ingilis dilli terimlerden istifadə edeceğim. Bu onunla bağlıdır ki, ümumiyyətlə, əvvəllər Latın dili olub bu cür əməliyyatlarda, işçi dil, sonra Fransız dili, indi ingilis dili. Bir Azərbaycanlı ilə bir, belə deyək, Çinli və yaxud da Fransız əməliyyatlara girərkən ingilis dilindən istifadə edir və çox vaxt müqavilələri tərcümə etmək, belə deyək, əziyyətinə girmirlər. Ona görə terminologiya əsasən, belə deyək, xarici terminologiya qalır. Bunlar nədir? Beynəlxalq biznes əməliyyatları nədir? Bunlar ilk növbədə mal və üç növ beynəlxalq biznes əməliyyatı var ki, bütün digər əməliyyatları əhatə eləyir. Birincisi mal və xidmət ticarəti, texnologiya transferi və birbaşa xarici investisiyalar. Yəni bu dünyada istənilən bir şirkəti götürün, istənilən bir şirkəti. Hamı ya alır ya satır. Əvvəllər belə idi ki, Sovet dövründə hər kəs lokal alışlar, yəni bir dövlət çərçivəsində alışlar. Ancaq hər şey qloballaşma ilə öz şəklini, səciyyəsini dəyişdi. Yəni qloballaşma bizi bir növü bir belə deyək, beynəlxalq hüquqşünaslara çevirdi. Qloballaşmanın təsirlərini baxdıqda, məsələn, əgər 1980-ci ildə mal ticarəti, yəni ticarət dövriyyəsi, ümumi dünya ticarət dövriyyəsi 1,4 trilyon idisə, 2000 artıq 15-ci ildə bu 18,4 trilyona qalxdı. Bu inanılmaz bir sıçrayış idi və bunu tətikləyən bir sıra səbəblər oldu. İlki, bunu çox istəyirəm diqqət yetirəsiniz. Çünki hüquqşünas olaraq məsələlərə biraz iqtisadi ampladan baxılması çox əhəmiyyətlidir. 1944-cü ildə New Hampshire'də Bretton Woods konfransı yapıldı və kim istəyirəm, kim əgər danışmırsa lütfən mikrofonları söndürün. Və bu konfransda 3 dənə əsas institut yaradıldı. Bunlardan biri Beynəlxalq Valyuta Fonduydu, ikincisi Dünya Bankıydı, üçüncüsü ticarət və tariflər haqqında baş saziş idi. Sonradan bu 95-ci ildə Beynəlxalq Ticarət Təşkilatına çevrildi. Bir növü bunun əhəmiyyəti ondan ibarət idi ki, bütün bu beynəlxalq ticarətə, beynəlxalq əməliyyatlara bir düzən gəldi. Yəni tariflər tənzimləndi. Ölkələr bir-biri arasında o proteksionist müharibələrə son qoydu. Və bu istər-istəməz qloballaşmaya çox böyük, belə deyək, şey verdi, təkan verdi. Çox böyük təkan verdi. Və nəticədə biz artıq bu gün adi Bakı Dövlətin Hüquq Fakültəsini qurtaran bir tələbə ilk iş yerində ilk işlərindən biri beynəlxalq biznes əməliyyatları olur. Ya hər hansı bir, məsələn, onun müdürü deyir ki, Çindən bir məhsul almaq lazımdır, onun hüquqi tərəfinə baxın, ya xarici investisiyalarla bağlı məsələlər. Yəni ki, bu qaçınılmazdır. Bu hər bir siklda siz bununla qarşılaşırsınız. Qloballaşmaya dair, qloballaşma nədir? Qloballaşma insanların, xidmətlərin, məhsulların, texnologiyaların, kapitalın və ən əsası informasiyanın sərbəst hərəkətidir və buna münasibətdə
dünyada buna münasibət bir mənalı deyil. Kim deyicisi deyil, bir klavlaşma pisdir, nə bilim, hatta bizim milli adətlərimiz var, nə bilim, bizim milli identikliyimiz var, transmilli şirkətlər bizə belə müdaxilə edir, suverenitetimizi belə aşır. Ancaq mən şəxsən mən bunu deyərdim ki, qlobalaşma olmasaydı, biz bugün məsələn burada Zoom vasitəsilə oturub bu müzakirəni apara bilməyəcəkdi və yaxud da bizim smartfonlarımız bu səviyyədə inkişaf edə bilməyəcəkdi. Çünki bir sərhədlər çərçivəsində bu qədər texnoloji inqilaba, bu qədər böyük sıçrayışa nail ola bilməyəcəkdi. Ona görə bugünkü rifahımızın böyük bir hissəsini biz qloballaşmaya borçluyuq. Mən istəyərdim bir fikir alım. Aranızdan qloballaşmanın əleyhinə bir fikir almaq istəyirəm. Bir də qloballaşmanın lehinə. Lütfən fikri olan var mı? Yəni, mən istəyirəm biraz əmin olun ki, ümumiyyətlə, siz məsələlərlə nə dərəcədə əlaqəlisiniz? Buyurun. Qloballaşmanın lehinə bir fikir almaq istəyirəm. Necə düşünürsünüz? Qloballaşma yaxşı bir şeydirmi? İqtisadi cəhətdən irəliləyiş ola bilər. Yəni, qloballaşma olduqda. Valyutaların bizim xeyrimiz olması, milli valyutamızın dəyərini artması və yaxud da bizim malların xaricə ixracı. Bunlar bizim lehimizə deməlidir. Qloballaşma sayəsində biz dünya bazarlarına çıxa bilirik. Əgər qloballaşma olmasa, qonşu ölkələr deyərlər ki, bilirsiniz, biz sənin mallarını buraxmırıq. Və yaxud da elə tariflər müəyyən edirlər ki, sən keçə bilməzsən. Bəs əleyhinə bir fikir alın başqa. Əleyhinə var mı əleyhinə bir fikir? Müəllim, qloballaşmanın əleyhinə tam əleyhinə olmasa da belə bir fikir səsləndirmək olar ki, məsələn, müəyyən dövrlərdə İran və ya SSR, Çin, bu ölkələrdə qloballaşmanın əleyhinə gedən proseslərdə ölkə bir növ məcbur olub özü bəzi sahələrdə inkişafa üst tutdu və bəzi xaricdən idxal eləyə bilmədiklərini özü idxal eləməyə başladı, özü hər hansı bir sahəni inkişaf etdirməyə məcbur oldu, belə deyək də. Qloballaşmanın və ya xarici əlaqələrinin zəifliyinin də əslində nə qədər mənfi yönləri olsa da bu istiqamətdə də ölkəyə bir xeyir gətirdiyini demək olarmı? Yəni, qloballaşma istər-istəməz ölkənin seçimlərinə təsir göstərir. Yəni, ölkə, belə deyək, müəyyən bir iqtisadi modeli var da, müəyyən bir iqtisadi inkişaf modeli var. Qloballaşmadan sonra bu IMF və Dünya Bankı çox tez-tez səfər elədilər ölkələrə, stand-by razılaşmaları elədilər, stand-by anlaşmaları elədilər, bu kredit anlaşmaları idi, ancaq şərtləri idi. Deyirlər ki, dostlar, mən sizə kredit verirəm, ancaq siz mənim qoyduğum plan üzrə inkişaf eləyəcəksiniz. Onlar çox tənqid olundular bu məsələlərdə və bəzi ölkələr bundan fayda götürdü. Məsələn, Yunanistan son krizdə IMF vasitəsi ilə çıxdı. Amma bəzi ölkələr dedilər ki, yox, bu bizim, belə deyək, ona yönəlik ki, böyük dövlətlər, Amerika burada satış bazarları əldə eləsin, biz ancaq xam mala yönələk. Yəni, o çox düzgün qeyd elədim. Müəyyən ölkənin müəyyən, belə deyək, ənənəvi inkişaf yollarından sapmalar oldu. Belə bir belə deyək, tendensiya oldu. Ancaq əsas qloballaşmanın əleyhindarları onu deyirlər ki, transmilli şirkətlər ölkələrin belə deyək, daxili işlərinə müdaxilə edirlər, müəyyən proseslərə müdaxilə edirlər, ölkələrin suverenliyini pozurlar, eyni zamanda inkişaf etməkdə olan ölkələri özlərinin xammal bazasına çevirirlər, texnologiyalara müəlliflik hüquqlarını öz əllərində saxlayırlar, bölüşmürlər, nəticədə
belə deyək, onlar texnologiya ixraz edirlər, biz isə sırf belə deyək, xam mal digər alırıq. Yəni buna dair münasibət fərqlidir. Ancaq mənim düşüncəm odur ki, biz əgər seçimlərə baxsaq, qloballaşma həddən artıq böyük bir rifah gətirir. Yəni inanılmaz, bu gün sən oturursan, mən sənə Netflix-ə baxırsan, adamlar yəni biz o vaxtlar mənim yadımdaydı ki, yəni, gənc vaxtlarımda nə bilim gedirdi, o kasetlər var idi, falanlar var idi. Yəni alçatan deyildi. Sən indi oturumsan, bütün dünya əlinin içindədir və bu istər istəməz çox böyük eyni zamanda böyük şirkətlər, böyük IP kimi şirkətlər gəldilər, böyük investisiyalar qurdular. Rifah səviyyəsi yüksəldi. Yəni qloballaşmana münasibət müsbətdir. Önəmli olan onu necə istifadə edirsən, hansı alətlərdən istifadə edərək istifadə edirsən. Növbəti mən deməli slaytda mən hüquqda seçimlər barəsində danışmaq istəyirəm və sizə bir eyni zamanda sizə bir mesaj vermək istəyirəm. Öz təcrübələrimdən çıxış edəcəm. Bu beynəlxalq biznes əməliyyatlarında belə deyək, həm trans texnologiya ixracıdır, həm olsun birbaşa investisiyalardır. Mən bu barədə danışacağım. Bizim bu iqtisadi fenomenlər. İqtisadi fenomenlərdə insan davranışının özünün özündə duran fəlsəfə çox önəmlidir. İnsan nəyə fəaliyyət ki, nə üçün fəaliyyət ki, nəyə can atır? Hüquqşünas bilməlidir ki, insan daim xoşbəxtliyə can atır, rifaha can atır və bütün fəaliyyətləri mənafi üzərinə qurulur. Yəni, mənafi, mənfəət əldə etməyə çalışır. Ona görə hüquqşünaslarda biraz iqtisadi təfəkkür, məsələlərə iqtisadi yöndən baxmaq çox əhəmiyyətlidir. Bugün bizim hüquqşünaslar universitetlərdə qanunlar əzbərlədirlər, əsasən də qadağan edici qanunlar da. Bu olmaz, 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 olmaz. Və hüquqşünas bitirir universiteti, gəlir şirkətə, olur nomen. Nə deyirlər? Bilirsiniz, bu qanun qadağan edici olmaz. Filan şey, Çindən filan şey gətirək, məhsul gətirək, o gəlir ki, Çindən bir dənə avadanlıq var, onu gətirək. Gedir, araşdır. Yox, bilirsən, bu ikili təyinatlı mallardır. Bunun Çindən gələn lisensiyanı, Çinin verdiyi lisensiyanı bizim ölkə tanımır. Olmaz. Mesaj nədən ibarət? Olmaz deyilə bir şey yox. Yəni, hüquqda olmaz deyilə bir şey yoxdur. Əgər bir şey belə deyək, qadağan edirsə, bu deməkdir ki, sən hüququ düzgün seçməmsin. Hüquq ümumiyyətlə hüquqi alternativlər haqqında elm. Hüquqi həllər haqqında elm. Hüquq yoxdursa, onu tapmalısın. Əgər tapa bilmirsənsə, yaratmalısın. Necə? Məsələn, bizim misalımızda. Boss gəldi, dedi ki, bunu Çindən al, deyirsən ki, yoxdur da bu qadağan. Ölkə qoymur. Həllər tapmalısın. Çindən qadağandırsa, baxmalısın. Rusiya ilə bizim aramızda MDB çərçivəsində sazişlərə. Bax o sazişlərə. Mütləq bir loophole tapacaqsın. Tapdınsa, əlaqə saxla onu, deyək ki, Rusiyadakı filialı vasitəsində. Görsən, hüquq birbaşa qadağan eləyirdi, sən hüququ tapdın. Və yaxud da tapa bilmirsənsə, yarat. Yarada bilərsən. Müqavilə hüququ nə üçün? Müqavilə hüququ ilə sən hüququ yaradırsan. Tərəflərin belə deyək, əsaslandığı hüququ yaradırsan. Bugün hüquqşünaslar, ancaq mən baxıram, bütün hüquqşünaslar şablon müqavilələr bir-biri ilə bölüşür. Bu yaradıcılıqdır. Tərəflərin maraqlarını ifadə edən sən hüquq yaradırsın. Yəni, hüquqda olmaz deyilən bir şey yoxdur. Amma hər şeyin bədəli var. Ancaq hər şeyin bədəli var. Ona görə də seçimlərdə o cost benefit analizini
etməlisən, bir feasibility analiz etməlisən. Bu da səni bir iqtisadçı kimi yetişdirir. Deməli, sənin iqtisadi baxışın olmalıdır məsələn. Yaxşı rəy vermək üçün iqtisadi baxışın olmalıdır. İnsanların davranış fəlsəfəsini anlamalısan ki, insanlar mənfəətə can atır. Eyni zamanda iqtisadi baxışın olmalıdır ki, başa düşəsən ki, tamam bu mən hər variantını təşkil edirəm. Ancaq cost efficient deyil. Yəni bu gedəcək Rusiya, orada nə bilim bu etiketlənəcək, orada müxtəlif yollar gələcək. Gələcəyin məhsul 2 qat bahasına. Bu efficient. Yəni, bu həll variantını təşkil etmək doğrudur. Deməli başqa həll variantlarına keçilməlidir. Yəni ən çox qarşılaşdığım hüquqşünaslarda xüsusilə də Azərbaycanda olan hüquqşünaslarda ən böyük şey nomen xəstəliyidir. Olmaz, heç nə olmaz, bu olmaz, o olmaz, o qadağandı, bu qadağandı. Yəni ki, dostlar, hüquq münasibətinə zəruri qanunu tapıb tətbiq eləməyin iş bitmir. Buna görə heç kəsə pul vermirlər. Yəni, buna görə sənə maaş verməzlər. Verərlər bir yerə qədər, az maaş verərlər. Gəldin, sənə dedilər ki, bir dənə müqavilə tərtib elə açdım, mülkü məcəllərinə. Müqavilədir, bu olmalıdır, predmet olmalıdır, qiymət olmalıdır, al sənə müqavilə. Buna görə sənə, bazarda sənə yerin olmaz. Bundan əvvəlki dərslər oldu, artificial intelligence mən baxdım. Turxan, bunu, yəni, süni intellekt eləyə bilər. Zəruri normanı seçər, tətbiq eləyə bilər. Ancaq, İşin fəlsəfəsinə varmalısın. İqtisadi düşüncən olmalısın. Başa düşməlisən ki, hamı mənfəətə gəlir. Hamı mənfəətə gəlir. Palatada işləyəndə belə bir məsələ var idi. Biz Beynəlxalq Bankın öhdəliklərinin restrukturizasiyasından məşğul olduq. Bizə deyirlər ki, qanun yazın. Bu öhdəliklərin könüllü restrukturizasiyası haqqında, banklar haqqında qanun. Qanun yazdıq, çox işlədik, nə biləm, gecə gündüz oturub bir ay vaxtımız var idi. Dedilər ki, sizin yazdığınız qanun, biz birdən bu restrukturizasiya prosesində gedəcəkdi New York arbitrajına, London arbitrajına müəyyən ucuza bilərik, burada müəyyən loophole-lar ola bilər, müəyyən bir boşluqlar ola bilər. Bunu biz ekspertiza elətdirəcəyik. Deyəliyim, daha bir ekspertiz eləyim, tamam. White & Case deyilən bir şirkət var, Fransa based, çox həddən artıq nüfuzlu bir şirkətdir və inanılmaz qanonarlar aldı. Aldı, adamlar qanonar aldı, gəldilər, belə bir havalı adamlar var, yaxşı geyinmiş, 3-4 dənə adam gəldi diplomatları ilə, yanında da hər birinin yanında bir Rus sekretarı. Gəldilər, oturdular, yarım saat ərzində söhbət elədilər. 3 dənə şey dedilər. Dedilər ki, qanunda bu şeyləri görmək istəyirik. Dedik ki, bu şeyləri nəzərə almışıq bunu. Dedik, lap yaxşı, əla. Nəzərə almışıq, super, əla. Çıxdılar, getdilər. Yəni, adamların buna görə aldığı qanararı, yəni, duysaz, yəni, şox olası bir şey. Ancaq, nə nəticə çıxardırsan? Adamlar zəhmət satmırlar. Adamlar təcrübə satırlar. Adamlar öz beyninin məhsulunu satır. Yarım saat ərzində 3 söz deyir, kifayət qədər məvacib alır. Dediyim odur ki, hüquqda seçimlər məsələsinə gəldikdə proaktiv bir mövqə tutun. Yəni, cəsarətli bir mövqə tutun. Hüquqda yox deyilən bir şey yoxdur. Hüquq, sən tapmalısan. Həll variantlarını tapmalısan. Yaratmalısan. Yəni, yarada bilmirsən, sən negosiyat eləyib dəyişdirməlisən münasibəti. Yarada bilmirsən, sən münasibəti dəyişməlisən. Müasir hüquqşünasdan bugün şirkətlərdə tələb olunan budur. White case-in. Ərəsinin yanında bir dənə köməkçisi gəlirlər, yarım saata 3 dənə söz deyib gedirlər. Yəni, Budur. Yəni, demək istədiyim, vermək istədiyim sizə mesaj budur. Bunu eləməlisiniz. Proaktiv olmalısınız. Konservativ düşüncələrdən olmaz, bu olmaz, o olmaz.
yan keçmək lazımdır. Bax, mənim bu IBT-də International Business Transactions, bu çox önəmlidir. Kreativ olmaq lazımdır. Növbəti slayt. Gəlin. Buyurun, buyurun. Bir sual vermək istəyirəm. Məsələn, deyiniz ki, Fransa şirkətinə biz müraciət elədik. Məsələn, bu müraciət nədən qaynaqlandı? Ümumən, beynəlxalq təcrübədə həmişə mi xarici dövlətlərə müraciət olunur, yoxsa yerli hüquq bazarında lazımi təcrübənin olmamasından mı biz ora müraciət eləmək məcburiyyətində qaldıq? Yox, niyə müraciət eləməli olduq? Deməli, könüllü restrukturizasiya bilirsiniz nədir? Şirkət, bank müflis olur. Öz kreditorlarına deyir ki, look guys, mən müflis oluram. Batsam sizi də batıracağım. Gəlin oturaq, bu mənim borçlarımı ya müddətini uzadaq, ya faizini aşağı salaq, ya belə deyək, yəni mənə nəfəs verir, mənə bir nəfəs almağa vaxt verir. Bunları qazanıb pulu ödeyim də, pajalısın. Amma indi batsam, pajalısın, gəlin bir yerdə batıq. Restrukturizasiya budur. Beynəlxalq restrukturizasiya olunanda xarici konsultantlar cəlb eləmişdir. Restrukturizasiya prosesinin özünə, yəni o kreditorlar ilə danışıqlara xarici konsultantlar cəlb eləmişdir. Xarici konsultantlar dedilər ki, sizdə qanun bunu tənzimləmir, qanun yazılır. Qanun yazılıq qoyduq ortaya, dedilər ki, yox, bu yerli hüquqşünaslar yazıb bu qanunu. Bunu mütləq konsultasiya elətdirin. Çünki burada risklər var. Sabah mən gedəcəyim arbitrajda uduza bilərəm bu qanundakı boşluqlara görə. Ona görə başqa bir şirkəti dəvət elədilər. Bax, bu formada oldu. Amma hər bir halda indi xarici əməliyyatlarda, xüsusilə də xaricilər olan əməliyyatlarda əsasən onlar seçirlər beynəlxalq konsultantlar. Yəni, buradakı Big Four-dan konsultantlar seçirlər. Bu bir nüfuz məsələsidir də. Bu bir, belə deyək, nüfuz risklərini minimallaşdırmaq üçün olan bir məsələlərdir. Daha şey gedirik risklər. Risklərə gələcəm sizinlə. Deməli, yaxşı. Bunu sonra açarıq, bunu göstərməyim. Ümumiyyətlə, gəlin müzakirə aparaq. Gəlin sizinlə müzakirə aparaq. Baxın, hüquq şirkətində işləyirsiniz, təzə gəlmişsiniz. Bir Azərbaycan hüquq şirkətidir, istehsal müəssisəsidir. Direktor dedi ki, gedirik, bəs Şanxayda bir şey var. Belə deyək, bir sərgi var. Gedək sərgidə tanış olaq, sən də mənim yanımda gəl. Baxaq görək, nə var, nə yoxdur. Yəni, geçiriz, avadanlıqlar gördünüz. Direktor dedi ki, bunun avadanlığı mən baxıram, bu bizim maraqlara cavab verir də, bizim istehsala çox böyük faydası ola bilər. Qiymət də yaxşıdır. Danışıq apar bunlarla, al babadanlığı mənim üçün. Siz də müzakirə eləyirsiniz bu ilə, qiyməti zadı razılaşdırırsınız. Məlum olur ki, sonra gəlirsiniz evdə, internetə bu şirkətin adına, heç nə bir şey çıxmır. Yəni, belə deyək. Hansısa, nə bilim, hansısa bir, istənilən bir adda, nə bilim axır, Cargill International. Cargill-dən danışacaq, o bilinən şirkət. İstənilən bir adlı şirkət. Siz mənə indi deyin, görün. Hansı risklər var? Bax, bundan malı alıb gətirməyin hansı risklər? Risklərlə bağlı bir ikisini sadalaya bilərsiniz mi? Yəni, bilinən risklər var, indi bilinməyən risklər var. Bilinən riskləri siz sadalayın. Sonra biz sizinlə step by step bu malı Çindən çalışacağıq, belə deyək, bütün hüquq prosedurlarla gətirək. Buyurun, buyurun dostlar. Risklər hansıdır? Məlum, daşıma riskləri ola bilərmi? Əlbəttə. Bir daşıma riski.
daşıma siyasi riskler. Bəli, bəli, siyasi riskler. Valyuta riskler ola bilər, siyasi riskler ola bilər. Çox gözəl, valyuta riskleri, siyasi riskler. Məlim, həmçin o mal zədələnə də bilər də, gətirəndə. Bəli, bəli, bəli. Yaxud tamamilə məhv ola bilər. Bəli. Məhv olma, zədələnmə riski. Siz əsas riskleri qeyd elədiniz. Ümumiyyətlə, mən şeyinlə bağlı risklər ola bilər. Bəli. Bəli, bəli, bəli. Prosedur risklər. Siz əsas riskləri qeyd elədiniz. İndi gəlin buna biraz belə deyək, biraz geniş səciyyələdə. Ən böyük risk öhdəliklərin icra olunmaması riski. Yəni mən pulu göndərirəm, mal gəlmir və yaxud da malı göndərirəm, pul gəlmir. Bu ana riskdir. Ancaq bu ana riskin ətrafında da çox böyük digər risklər var. Məsələn, siyasi risklər. Siyasi riskləri qeyd elə. Siyasi risk nə ola bilər? Baxın, bu yaxınlarda Rusiya bizdən ixal olunan pomidor məhsullarına embargo qoydu. Embargolar ola bilər, tariflər ola bilər. Məsələn, 1971-ci ildə bir gecənin içində Amerika bir sıra ölkələrin məhsullarına yeni tariflər qoydu. Yəni, çox böyük xaos yaşandı, çox böyük dünya iqtisadiyyatı, çox böyük silkələndi bu. Sonra nələr ola bilər? Müxtəlif tələblər ola bilər, ölkənin tələbləri. Siz müəyyən bir məhsulu ixal eləmək istəyirsiniz və yaxud da danışmışsınız, pulu almışsınız, ixraz eləmək istəyirsiniz. Sonra bəlum olur ki, bunun mənşə sertifikatları var, bunun təhlükəsizlik sertifikatları var, bunun nə bilim axı müxtəlif cür müşahidə edilən sənədləri var, yəni prosedurlar var. Yəni prosedurlar ölkənin qoyduğu tələblər, prosedurlar, yəni elədir ki, siz bu yerinə yetirə bilən səviyyədə bir şey deyil. Məhv olma zədələnmə riski var. Yəni okeanda bu vurulacaq, Şanxaydan hər şey eləyirsə böyük bir yol gəlir. Bu iki dəfə bu bir dəfə güclənir, bir dəfə düşürülür. Nə bilim axı, bu portlarda müəyyən hərəkət eləyir bu. Sınan bir şeydir də. Hər an məhv olub zədələnir. Bundan başqa müddətlə bağlı risklər ola bilər. Siz deyək ki, yeni il üçün müəyyən deyək ki, bəzək əşyaları, müəyyən bu yolkaların bəzək əşyalarını sifariş vermişsiniz. Mal sizdə olmalıydı dekabrın 1-i. Bu dekabrın 25-i gəlsə, o sizin nəyinizə lazımdır? Bu artıq müddətlə bağlı risklərdir. Ya da valyuta ilə bağlı risklərdir. Valyuta xüsusilə də ödəmə vasitəsi, əgər sərbəst dönərli valyuta deyilsə, milli valyutalarda seçilibsə, belə hallar da olur. Məsələn, Qitay son vaxtlar yuan ilə alış-verişlərə üstünlük verir. Dollarla da olur, amma müəyyən əməliyyatlarda yuan və yaxud da rus rublun istifadə oluna bilər. Devalvasiya trendlərindədir. Siz pulu ödəmişsiniz, avans ödəmişsiniz. Bu məhsul gələndən sonra bunun artıq devalvasiya ilə və yaxud da əks proseslərindən artıq məhsulun dəyərində müəyyən artıq belə deyək, sizin üçün feasible olmayacaq. Çox ciddi risklər var. Hüquqi risklər var, compliance riskləri var. Məsələn, siz hüquqi risklər nə ola bilər? Məsələn, siz deyək ki, BMT-nin sanksiyalar siyasəti var İran ilə bağlı və yaxud da OFAC-ın sanksiyalar siyasəti var. Sanksiyalar siyasətində olan şəxslər ilə belə deyək, alış-veriş eləmişsiniz. Verginin özünün qara siyasəti var. O siyahıda olan şirkətlər ilə əməliyyatlar eləmişsiniz. Yəni, ciddi compliance hüquq riskləri də ola bilər. Bütün hüquqşünas olaraq siz balaca bir əməliyyatda bu riskləri görməli və bu risklərin azaldılması və ötürülməsi. Riskləri yox eləyə bilməzsiniz. Risk yox ola bilməz.
riski bir azalda bilərsən, bir də ötürə bilərsən. İki dənə yolu var, riskin azaldılması, ötürülməsi. İndi gəlin müzakirə eləyək. Mən malı alıram Şanxaydan, danışmışam qiyməti. Qiymətini danışmışam, ancaq Şanxaydakı bu şirkətin adına heç nə çıxmadı və belə deyək də, bu da deyək ki, qardaş, mən pul gəlsin, pulunu ödə, mən sənin malını göndərim. Mən pulun olmasa, göndərməsən, mən sənin malı göndərə bilmərəm, çünki mən də səni tanımam. Çox, belə deyək, anlamatan bir şeydir, reasonable bir tələbdir. Gəl, bosa deyirsən ki, pulu göndərmək lazımdır. O da deyəcək ki, yaxşı, pul göndərdim. Öhdəlik daşıyırsan, bu məhsul gələcək mənim. Gəlməsə, səndən tutacaq. Gəlməsə, səni işdən qovacaqım. Və belə bir situasiya yaranıb. Biz bu avadanlıqları Bakıya gətirməliyik. Amma eyni zamanda riskləri də ya ötürməliyik, ya da minimallaşdırmalıyıq. İndi söz sizdədir. Necə bir yol izləyək? Nə ilə? Hansı vehicle-lar var? Hansı risklərin aradan qaldırılması alətlərini bilirsiniz? Bax, bu əməliyyatlardır. Bir çoxunuz hüquqşünassınız, hamınız hüquqşünassınız. Müəyyən təminatların verilməsi ola bilərmi? Və ya arada hansısa qarantor şirkətin olması ki, biz bunu böyük şirkətlərin bir-birinə, daha doğrusu bankların kredit vermə prosesi zamanında görürük ki, arada vasitəçi banklar olur və s. Bu formanı deyə bilərik mi? Bəli. Deyə bilərik, əlbəttə ki, deyə bilərik. Adı nədir onun? Bankların vasitəçiliyi ilə aparılan əməliyyatlarda. Adı nədir o? Nə deyirlər onun? O banklarda xüsusi hesab olur da bu əməliyyatlar üçün. Mal gələnə kimi bu hesaba pul ötürülür və mal çatana sonra o hesabdan pulu çıxarda bilir. Tamam, biri biri bank garantiyasıdır. Bu akreditiv və yaxud da letter of credit adlanır. Biz onun üzərində dayanacağıq. Onun üzəri case-imiz də onun üzərindədir zaten. Ancaq elə də asan bir prosedur deyil. Mən deyim. Bir xeyli qarışıq prosedurdur akreditivlər, letter of credit deyilən bir fenomen. Tamam. Ödəmə riskini deyək ki, bu ilə həll elədim. Yaxşı, malın zədələnməsi, dağılması, məhv olması o riskini necə bunu həll eləyəcəyik? O daşınma şirkəti sığorta vasitəsi də o daşınma şirkətinin öhdəliyinə qoyulur da o daşınma gətirib çatdırılması. Sığorta məsələləri var, amma heç də elə deyil. Daşınma şirkətinin öhdəliyində deyil. Onu da müzakirə eləyirdik sığorta. Bəs valyuta risklərini biz onu risklərini azalda bilərikmi? Oyla bağlı hər hansı bir alət bilirsinizmi? Oyla da bağlı istifadə olunur. Çox böyük əməliyyatlarda istifadə olunur, kiçik əməliyyatlarda istifadə olunur. Hedging müqavilələrdir. Yəni bank müəyyən deyək ki, valyutanın müəyyən həmin günə olan belə deyək faiz ilə, həmin günə olan paritet ilə stabilləşdirir, stabilə eləyir. Hedge müqavilələri bağlaya bilərik. İndi gəlin bu məsələləri bax ümumi dedik. Bu məsələləri daha belə deyək daha geniş ələ alaq. Ümumiyyətlə xarici əməliyyatlarda bu beynəlxalq alqı-satqı əməliyyatlarında demək olar ki, əksər hallarda letter of credit dediyimiz bizdə akreditiv dediyimiz alətdən istifadə olur. Çox əhəmiyyətli alətdir. Çox əhəmiyyətli alətdir. Ancaq çox ciddi şərtləri var. Yəni, şərtlərinə çox ciddi əməl edilməlidir. Və bir xeyli oyuncu burada iştirak edir. Ümumiyyətlə, bir akreditiv müqaviləsində, bir alqı-satqı müqaviləsində haradasa
bir 6 dənə, 5 dənə, 6 dənə müqavilə bağlanır. Bax, burada qeyd eləmişəm. Gəlin illüstrasiya eləyək. Siz hüquqşünassınız. Azərbaycanda şirkətdə sizinlə avadanlıq alır. Birinci, belə bir qərara gəldik ki, sizinlə gəlin akreditiv açıq. Nə edirik? Akreditiv açmaq üçün nə edirik? İlk olaraq bankımıza müraciət edirik. Bankda akreditin açılması barəsində müraciət edirik. Bunun özü də ofertadır. Bu akseplənəndən sonra bu müraciətin özü də artıq müqavilə dəyərindədir. Yəni, orada atdığınız imzanın özü də çox önəmlidir. Çünki akreditivin şərtlərini həmin ofertada sadalayırsınız. Bank sizin əgər ofertanızı qəbul elədisə, birinci sizin kredibilitinizi yoxluyor. Yəni, həmin o sabahdan akreditivi ödəyib-ödəyə bilməyəcəyiniz qabiliyyətini yoxluyor. Sonra, əgər kredibilitiniz varsa və yaxud da sizə kredit verə bilərsə, sizə akreditivi açır. Akreditivi açır nəyə görə? Akreditivi açır və ikinci, indi bir-bir göstərirəm, ikinci Çindəki müxbir münasibətdə olduğu banka letter of credit-i göndərir. Təminat məktubunu göndərir. Bizim beynəlxalq bank, Şanxaydakı deyək ki, UBS banka təminat məktubu göndərir. Təminat məktubunu da göndərir ki, bu şərtlər çərçivəsində əgər mənim müştərimin, yəni Azərbaycanda olan müştərimin öhdəliyi icra eləməsə və yaxud da bu sənədlər mənə təqdim olunarsa, mən onun deyək ki, pulunu ödəməyə hazırım, vəsaitə ödəməyə hazırım. Bunu göndərir Şanxaydakı banka. Şanxaydakı banka göndərir və deyir ki, sənə bu parametrdə müştəri gəlsə, sən bu əməliyyatı icra elə. Şanxaydakı bank zəng eləyir, müraciət eləyir. Yəni, və yaxud da biz deyirik Şanxaydakı klientə ki, get UBS-ə filan filiala sənə letter of credit göndərmişik, məktub göndərmişik, təminat məktubu göndərmişik, get al. Gedir həmin təminat məktubunu alır və başlayır, artıq təminatı əlindədir. Bilir ki, hər bir halda artıq bunun öz ölkəsində, Şanxayda yerləşən məşhur UBS Bank, UBS Bankın filialı buna öhdəlik məktubu verib. Deyib ki, dostum, sən bu spesifikasiyada malları əgər Şanxay limanından yükləsən və bunun qayməsini, ona da gələcək, bill of lading deyirlər, qayməsini mənə gətirsən və invoice-ni mənə gətirsən, sən bu qədər invoice-da göstərilən məbləği alacaqsan. Yəni, mən bunu öhdəlik götürürəm. Yəni, heç bir riskin yoxdur. Bu, həm Şanxaydakı bizim, belə deyək, satıcıya təminat verir, eyni zamanda bizə də təminat verir ki, biz artıq bilirik ki, həmin mallar, bizim istədiyimiz mallar, o müdürün istədiyi avadanlıqlar Şanxay limanında deyək ki, gəmiyə yüklənmədən həmin pullar ödənməyəcək. Biz əmin oluruq ki, gəmiyə yüklənəcək bu. Gəmiyə yüklənəcək və həmin, belə deyək, indi siz əgər daşıma məsələlərinə gələk, onun da şərtləri fərqlidir. Daşıma kimin üzərindədir? Bunu negosiyat eləmək lazımdır. Heç də bütün hallarda satıcının üzərində deyil. Və daşınma məsələləri sortalanır mı, sortalanmır mı? Bu da negosiyat olunmalıdır. Bu da, belə deyək, anlı müəyyən bir hal deyil. Sorta kimin öhdəliyidir? Kimi sortalayacaq? Kim yükləyəcək? Malı kim yükləyəcək? Kim bunu qablaşdıracaq? Qablaşdıracaqsa, xərclərin kim daşıyacaq? Yəni, bunlar hamısı negosiyat olunmalıdır. Bunun üçün növbəti slaytda göstərəcəm incoterm qaydaları var. Yəni, çünki bu bill of lading dediyimiz qaymə bir səhifəlik, belə deyək, qiymətli kağızdır.
Sən buna hər sözü yaza bilməzsən. Ne, buna nə daşıma kimi eləyəcək, bu eləyəcək. Onda 50 səhifə olar. 3 hərfli inisial yazırlar. Məsələn, X-Work, məsələn. Bir göstərəcəm sizə. Məsələn, DDA, məsələn. İndi mən onları göstərəcəm və orada risklərin keçmə anı var. Və eyni zamanda, əgər siz məhsulu, yəni ikinci bir məsələ, akreditiv, letter of credit, sənə əminlik verir ki, bu məhsullar yüklənibdir. Ancaq sənə heç vaxt əminlik vermir ki, bu məhsul gələcək və istədiyin məhsul gələcək, istədiyin keyfiyyətdə məhsul gələcək. Sadəcə olaraq, bill of lading-də, hansı ki, banka təqdim edəcək satıcı, satıcı ümumiyyətlə o təminatı, o pulu almaq üçün 3 şey təqdim edir. Invoice, bill of lading, buna biz deyirik qaymə və yaxud kanasament, onun haqqında da danışacağım. Və üçüncü də sığorta. Sığorta, çünki sığorta olmadan banklar bank təminatı verir. Ancaq bu sənədlərdə, xüsusilə də bill of lading-də, bu qaymədə, malların adı göstərilir, çəkisi göstərilir və çox qısa spesifikasiyası göstərilir. Malın keyfiyyəti göstərilmir. Yəni, məsələn, Çində qırmızı, narıncı rəngi sevirlər də, düz demirəm. Biz baxmışıq qırmızı rəngdir. Qırmızı rəngdə nəsə bir kraşeni almışıq da. Çinli bu, bunda bu kültür fərqlidir də, deyirə, bu qırmızı alıbdır. Ancaq gəl buna biraz belə yaxşılıq eləyək. İndi qırmızı aldı da, bizdə də o vaxtlar turuncu yox idi, biz buna turuncu rəng təqdim eləyə bilmədik. O, buna bir, belə deyək də, bir jest eləyək, ona bir turuncu rəng gəldi. Turuncu rəng Azərbaycanda heç kəs almaz, heç kəs üzünə baxmaz, təsəvvür eləyək. Riskin və zərərin, yəni kolosal bir zərər dəyə bilərsən. Ona görə minə bilərsən. Ona görə üçüncü burdan bir müqavilə bağlaya bilərsən. Şanxayda ekspertiza şirkəti tapa bilərsən. Həmin o, belə deyək, limanda sən deyə bilərsən ki, dostum, ekspertiza şirkətinə çox dəqiq spesifikasiya verə bilərsən. Bu spesifikasiyaları yoxla və mənə şey göndər, təsdiq göndər ki, mənim sifariş elədiyim mal bu keyfiyyət spesifikasiyalarına uyğundur. Daha bir riski artıq minimallaşdıra bilərsən. Bax, bu çox önəmlidir. Gördünüz mü? Adi bir alqı-satqı müqaviləsində baxın, 6-7 müqavilə iştirak edir. Yəni, bu kolosal bir hüquqi işdir və eyni zamanda bir analitik işdir. Bax bu. İndi sizə bir sual verin. Bax, bu çox əhəmiyyətlidir. Mən məhsulu aldım. Məhsul Şanxayda ambardan çıxdı. Gəldi limana. Limandan yükləndi. Gəmidə oldu. Gəmidən sonra təzədən boşaldıldı limana. Limanda ambara. Ambardan təzədən yolda oldu. Yoldan gəldi təzədən mənim ambarıma. Boşaldıldı. Bax, bütün bu siklda riskin, yəni məhsulun zədələnməsinə, məhsulun belə deyək, məhv olmasına dair riskin keçmə anı hansıdır? Riskin keçmə anı hardadır? Kimə keçir? Məsələn, risk gəmidə zədələnsə, o zədələnmiş əmlaka görə məsuliyyəti kim daşıyır? Ya ki, sığorta yoxdur da, hələ sığortanı sonra gətirəcəyim məsələ. Kim daşıyır? Gəldi, gəmidən boşaldılarkən. Boşaldılarkən düşdü, sındı. Satıcı daşıyır, yoxsa alıcı? Necədir sizin? Bax, buna dair münasibətinizi müzakirə eləyək görək. Bax, riskin keçmə anını necə bilmək olar? Hansı anda keçir? Hansı halda, harda satıcıdan alıcıya keçir, ya satıcıdan daşıyıcıya keçir, ya da daşıyıcıdan alıcıya keçir, ya da ki sığorta şirkətinə. Bax, bu çox əhəmiyyətlidir. O işin can alıcı hissəsi buradır. Bir fikirlər var mı, dostlar? Müqavilənin şərtlərindən aslında. Müqavilədə qeyd olmalıdır ki, hara kimi məsuliyyət daşıyır satıcı. Ay, sağ olun.
Aysal, müqavilənin şərtlərindən asılı. Ancaq məsələ budur. Baxın, alqı-satqı müqaviləsində bunlar nəzərdə tutulmuş. Alqı-satqı müqaviləsində onu yaza bilməzsin. Alqı-satqı müqaviləsi baza müqaviləsidir. Baza müqaviləsində yazılır ki, dapustiyim, filan şirkətə satmağı götürür öhdəsinə, bu da almağı götürür öhdəsinə, pulu ödəməyi götürür öhdəsinə və satılan məhsullar ayrıca bill of lading ilə rəsmiləşdirilir, qaymə ilə, yük qayməsi ilə rəsmiləşdirilir. Yük qayməsinin özü ilə daşıma müqaviləsidir. İndi maraqlı budur. Yük qayməsinin özü isə, ona biz deyilik negotiable instrument, yəni ki, qiymətli kağız. Üstündə çox halda ad yazılmır. Üç nüsxədə olur və təqdim edənə müəyyən hüquq qazandırır da, müəyyən belə deyək, şey qazandırır. Limanda həmin o üç nüsxə, bir daşıyıcı da olur, bir satıcı da, bir alıcı da mübadiləsi yolu ilə belə deyək, alıcının limanında həmin o qaymənin mübadiləsi yolu ilə bu mallar daşıyıcıdan alıcıya keçir. Çox vaxtda üzərində ad olmur, adlı olmur. Qiymətli kağızdır, müəyyən spesifikasiyalı qiymətli kağızdır. Bir səhifəlik qiymətli kağız nə yazılır? Malların adı, malların çəkisi, mal hardan çıxıb və mal hara gedir. Hansı nöqtədə veriləcək, təhvil veriləcək və hansı üsulu ilə təhvil veriləcək və salam. Bu bir səhifəyə sən sığdıra bilmərsən, nə bilim, belə olanda belə olur, belə olanda belə olur, gərək nə qədər öhdəlik yazılsan. Ona görə belə bir gözəl bir şey, ticarət palatası var, beynəlxalq ticarət palatası, Parisdə yerləşir. Belə bir şey, inkaterm şeyliklər, terminlər lüğəti, belə deyək, icad eləyiblər. Sadəcə olaraq, üç hərfdən ibarət bir şey yazılır. Ya XW yazılır, ya FSA yazılır, ya CPT yazılır, ya CIP yazılır, ya belə deyək, BPU yazılır və yaxud da. Bu nədir? Bax, burada göstərmişəm. Baxın, CIP-də, məsələn, X work nədir? X work odur ki, satıcı heç bir məsuliyyət daşımır. Nə xərcləri öz üzərinə götürür, nə riskləri. Deyir ki, qardaş, sən gəlirsən mənim ambarımdan, mən sənə ambarda təhvil verəcəyim, ondan sonra qarışmıram. Nə bilim, bu yolda qırıldı, sən bunu necə aparasan, necə eləyəsən, mənlik deyil. Baxın, burada görsünüz, XW-da, seller, bax, burada risklərin ötürülməsi anıdır. Belə deyək, məsuliyyət daşıyır. Sonra artıq bax bunlardan sonra CIP-də bunların adları var. Bu XWX work adlanır. Yəni bilmirəm, XWork bəlkə nəsə bir məna daşıyır. FCA free carrier-dır. F burada free sözünü əvəz eləyir. C carrier sözünü əvəz eləyir. Sonra burada deliver sözünü əvəz eləyir. Və məsələn sonra digər deyilsə duty. DDP delivery duty paid. Yəni ki, artıq bilirsiniz, bütün şeylər ödənilibdir, risklər üzərindədir. Yəni ki, əgər X-Work'da bütün belə deyək, məsuliyyət, bütün risklər, bütün ödəmə şərtləri əgər satıcının üzərindədirsə, DDP-də, yəni duty paid, delivery duty paid, artıq görürsünüz, hamısı satıcının üzərindədir. Görürsünüz, satıcı bütün məhsulu gətirib artıq alıcının ambarında təhvil verməlidir və bütün riski də üzərinə götürməlidir. Ancaq bu aralıq variantlar var. Görürsünüz, bax, burada aralıq variantına baxın. Məsələn, CPT-də götürək. Görürsünüz, portda buyer daşıyır məsuliyyəti. Şipdə buyer daşıyır. Amma yolda seller daşıyır.
Və yaxud da CIP-də insurance paid, carrier insurance paid deməkdir. Yəni o deməkdir ki, bu əməliyyat mütləq sığortalanmalıdır və sığortaçı daşıyır. Baş ship-də, portda, terminalda, yenə də alıcının portunda belə deyək, sığortaçı daşıyır. Yəni bu cədvəl sizin qarşınızda bir hüquqşünas olaraq belə bir qayıma göndərəcək. Belə deyək də letter of lading göndərəcək və deyəcək ki, burada hər şey öz əksini tapıb. Hər şey öz əksini 3 rəqəmli bir şeydir, 3 hərfli bir şeydir. Bunu bilməlisən. Bunu bilməlisən çünki sabahdan sürpriz ilə qarşılaşa bilərsən. Sabahdan məhsul deyək ki, gəmi batdı, mübahisə düşdü və sonra sənə boss çağırıb deyəcək ki, hanı məhsul? Deyəcəksən ki, batdı. Necə yəni batdı? Bunun mənə belə deyək, çatdırmalı idi. Yəni bu riski bax inka terminlə aradan qaldıra bilərik. İndi keçək buna. Baxın, bu risklərin aradan qaldırılması alətidir. Birincisi akritivdir. Biz bunu başa düşdük. Artıq bank garantiyası verilir. İkincisi bu bill of ladingdir. Bill of ladingdə bu çox əhəmiyyətlidir ki, bill of ladingdə bütün o məsələlər öz əksini tapır. Yəni inka term məsələləri öz əksini tapır. Malın xüsusiyyətləri öz əksini tapır. Malın adı tapır və malın özünün qiymətli kağızı olub olmaz öz əksini tapır. Amma inka termində izah elədim ki, bu da çünki fərqli kültürlərdə, fərqli mədəniyyətlərdə, fərqli biznes adətlərində siz ingilis dilində danışa bilərsiniz. Ancaq insanların düşüncəsində olan fikirlər ayrı ola bilər. Ona görə də Parisdə yerləşən bu palata xüsusi bir terminlər lüğəti hazırlamışdı ki, bu da həddən artıq çox istifadə olunur. Eyni zamanda, yenə deyirəm, riskin başqa bir alternativi aradan qaldırılması üsulu, siz bunu sığortalaya bilərsiniz və sığorta ilə bağlı məsələlər xüsusi ayrıca bir belə deyək, ayrıca bir dərsin, ayrıca bir leksiyanın predmetidir. Bu həddən artıq mürəkkəb bir mexanizmlərdir. Nələr sığorta olunur, nələr sığorta olunmur, hansı hallarda sığorta ödənişi ödənilir, hansı hallarda sığorta ödənişi ödənilmir, hansı hallarda sığorta məcburidir, hansı hallarda optionaldır, kim sığortalamalıdır. Bu ilə bağlı isə yenə də deyirəm, xüsusi qaydalar var. Ünsralın bu ilə bağlı qaydaları var, insralın bu ilə bağlı qaydaları var, palatanın özünün bu ilə bağlı xeyli belə deyək qaydaları var, buna haqq qaydaları deyirlər, haqq qarda olub səfirətlərsə. Yəni tam bir mürəkkəb hüquqi tənzimləmə modelidir, təsəvvür edin. Yəni sizə məsələn, desələr ki, sizin bu malı buradan bura gətir, deyərsiniz ki, bu nə asan bir şeydir. Amma halbuki hüquqşünasdan baxın, görün, nə qədər çox şey tələb olunur, nə qədər çox müqavilələr təhlil olunmalıdır, nə qədər risklər təhlil olunmalıdır, nə qədər beynəlxalq qaydalar, beynəlxalq məsələlər təhlil olunmalıdır. Ona görə, bax, mənim məsələm ondan ibarətdir ki, hüquqda alternativləri hər zaman nəzərə al və hər zaman hüquqda alternativlərə diqqət et. Yəni, hüquq alternativ həllər haqqında elmdir. Hüququ ilə rəqs eləmək lazımdır. Hüququ ilə müəyyən bir spinlər eləmək lazımdır. Yəni, bu spinləri eləyə bilmirsinizsə, siz olacaqsınız texniki işçi, yəni, hüquqşünası. Bu spinləri eləmək lazımdır. Və növbəti slayt mən öz təcrübəmdən bir case bölüşmək istəyirəm. Bu çox maraqlı case idi mən özüm üçün. Mən bu Ağır Cinayətlər Məhkəməsində istintaq olunan bir cinayət işi idi. Ağır Cinayətlər Məhkəməsində istintaq olunan bir cinayət işi idi. Və burada məhz çox mürəkkəb beynəlxalq biznes əməliyyatları aparmışdı. Çox mürəkkəb idi və müstəndiklər bunu anlaya bilmədilər. Məsələ nədən ibarət idi? Pərvanə deyilən bir şirkət haradasa
20 min ton soya yağını Kargil şirkətindən alırdı. Kargil şirkətindən alırdı və Kargil şirkətindən alanda bunun özlü pulu yox idi. Bu Beynəlxalq Bankdan kredit və akreditiv müqaviləsi, yəni akreditiv müqaviləsi bağlanmışdı. Ancaq eyni zamanda bu belə deyək, özünün pulu olmadığına görə həmin akreditivin təminatı olaraq Beynəlxalq Bank buna kredit ayırmışdı. Kredit ayırmışdı, bloklamışdı ki, sən kreditindir, mən sənə akreditiv açıram, Kargilə təminat verirəm. Kargilə təminat verirəm ki, ödəyəcəyəm, amma sənə kredit açıb orada bloklayıram. Sən bu krediti ödəməlisən, bir il ərzində ödəməlisən. Akreditivin çox maraqlı bir şərti vardı. Adətən akreditivlərdə müddət necə məyin olunur? Müddət belə məyin olunur ki, belə deyək də, müəyyən invoice-dur, bill of lading-dir və sorta təqdim olunan andan ödəniş aparılmalıdır. Və eyni zamanda akreditivdə agent bir banklar belə deyək, iştirak edilir. Amma burada belə bir şey yox idi. Burada belə idi ki, Beynəlxalq Bankı öz üzərinə öhdəlik götürmüşdü ki, bu akreditiv açılan gündən bir il sonra, əgər pərvanə MMC Kargilə pulu ödəməsə, mən ödəyəcəm. Yəni, Beynəlxalq Bankı öhdəlik götürdü ki, bir il ərzində ödəməsə, mən ödəyəcəm. Yəni, bu kifayət qədər şübhə doğuran bir məsələ idi. Mənim müştərim bu Pərvanə MMC-nin direktoru idi və 3 dənə müqavilə imzalamışdı. Bir Beynəlxalq Bankına kredit akreditiv müqaviləsi imzalamışdı. Akreditivin açılması barəsində müraciət imzalamışdı. Bir də ki, Pərvanə ilə Kargil arasında alqı-satqı müqaviləsini imzalamışdı və onu arası 7 milyon euro dəyərində belə deyək, Beynəlxalq Bankın vəsaitini mənimsəməkdə günahlandırırlar. Ağır cinayət işləri idi və müstəntiqlər belə hesab edirdi ki, bu belə deyək, pul xaricə köçürülüb Kargilə, oradan da mənimsənir. Və salam, başqa heç nə bilmir. Oradan da mənimsənilir. Bu bizim mənim çox şübhəmi çəkdi bu müqavilə. Çünki biz beynəlxalq biznes praktikasına uyğun deyil. Yəni məqsədi anlamaq istəyirdim ki, məqsəd nədir? Mənim üçün çox belə deyək, çox şübhəli idi ki, əslində bu mallar alınmayıbdı. Yəni müqavilə uydurma müqavilədir. Uydurma müqavilədir. Və biz bunu araşdırmağa başladıq, getdik. Pərvanə MMC-nin o vaxtları orada belə deyək, skladı var idi, müqavilələr var idi, çox küllü miqdarda müqavilələr var idi. Araşdırdıq, iki dənə başqa müqavilə tapdıq. Bu müqavilələrdən biri Pərvanə MMC ilə Ocean Stream arasındaydı. Digər də Ocean Stream ilə bir Kargil qrupa ait başqa bir şirkət arasındaydı. Baxdıq ki, bu Pərvanə Kargildən aldığı məhsulu Ocean Stream-ə hardasa belə deyək, bir ton üzərinə 20-25 dollar qoyub satıb. Ancaq müqavilənin digər tərəfinə baxırdıq ki, Ocean Stream aldığı məhsulu aldığı qiymətdən ucuz qiymətə satır Kargil qrupa dair digər bir şey. Çox təəccüblü idi. Bilirsiniz, hüquqşünas olaraq sizə də mən tövsiyəm odur ki, hər bir halda insan davranışlarını təhlil edin. İnsan davranışları mənfəətə yönəlib. İnsan davranışları hər bir əməliyyatın bir iqtisadi mənası, iqtisadi mahiyyəti olmalıdır. Hər bir halda hüquqşünasa sual doğurmalıdır ki, necə oldu ki, Ocean Stream Pərvanədən aldığı məhsulu Kargilə aldığından daha ucuz qiymətə satdı. Uzun müddət biz bunun üzərində baş sındırdıq. Sonradan bu çepi açdıq. Məlum oldu ki, bu tamamilə uydurma əqdi. Kargil
özü beynəlxalq şirkətdir və bunda likvid vəsaitlər toplanır əlində. Bu vasitə ilə Cargill bir növü əlində olan likvid vəsaiti Pərvanə MMC-yə kredit verirdi. Yəni məhsul əslində soya yağı belə deyək, beynəlxalq okeanda üzür. Cargill-in bir şirkətindən, Cargill Inc-dən, Cargill Inc-in balansından keçir Cargill BB-nin balansına. Yəni mülkiyyətçiliyi dəyişmir. Ancaq əvəzində Cargill belə deyək, müəyyən orada xeyli vəsaiti 7 milyon euro vəsaiti mənfəət illik müəyyən mənfəət götürməklə Pərvanə MMC-yə kreditə verir və təminat olaraq da Beynəlxalq Bankdan akreditiv alırdı. Yəni burada bax sual o idi ki, necə eləmək olardı ki, əgər siz hüquqşünas olsaydınız da, Pərvanə MMC-nin hüquqşünası olsaydınız, necə eləyə bilərdiniz ki, öz rəhbərinizi belə bir hüquqi riskdən, cinayət məsuliyyətinə cəlb olunma riskindən qoruyasınız? Bax, bu özü-özünə düzdür, çox mürəkkəb keysdir. Yəni, bunu əslində Zoom mitingdə, belə deyək, tam elementləri ilə açıqlamaq biraz çətindir. Amma həddindən artıq çox maraqlı keysdir. Çünki bu həm beynəlxalq biznes əməliyyatlarının necə mürəkkəb olduğunu göstərir. Eyni zamanda beynəlxalq beynəlxalq biznes əməliyyatlarından nə dərəcədə fraud hallarına rast gəlindiyini göstərir. Eyni zamanda hüquqşünasın nə dərəcədə diqqət yetirməli olduğu məsələləri göstərir. Mənə elə gəlir ki, o mənim mövqeyim oydu ki, hüquqşünas olaraq buna rəy verilməməli idi. Çünki bu beynəlxalq bankı ilə açılan akreditiv müqaviləsi Beynəlxalq Bankının açılan akreditiv müqaviləsi beynəlxalq biznes praktikasına uyğun deyil. Yəni, müddət şərti öhdəliklərin icrası ilə şərtləndirilmirdi. Sanki müəyyən bir müddət doldu, mən sənə bunu ödəyəcəm. Yəni, bu məntiqli deyildi. Bank adından məntiqli deyildi. Və eyni zamanda akreditivin belə bir qaydası var ki, əgər fraud halında bank sənətlərin saxta olduğunu, müqavilənin uydurma əqdi olduğunu bilirdisə və bilməliydisə, burada artıq qəsd yox, ehtiyatsızlıq. Onda bankın özünün də məsuliyyəti məsələsi qoyulmalıdır və bankın özü də həmin o fraud dediyimiz dələduzluq sxemində iştirakçı kimi qeyd olunmalıdır. Ancaq nədənsə məhkəmə bunu qəbul eləmədi və biz həmin işdə ümumiyyətlə nailiyyət əldə elədik. Həmin işdə cinayət icraatına xitam verildi. Çünki müstəntiqlərin qoyduğu sxem dələduzluq sxemi əslində həqiqətə işlətdirilmir. Biz o sxemi dağıda bildik. Biz göstərdik ki, əslində bu əməliyyat mənimsəmə əməliyyatı deyil. Əslində bu beynəlxalq belə deyək, maliyyələşmə öhdəliklərin maliyyələşməsi əməliyyatı. Çox mürəkkəb əməliyyatdır. Burada görürsünüz, bir hüquqşünasın diqqətsizliyi, yəqin ki, o müəyyən hüquqi ekspertizadan keçmişdi, öz rəhbərini cinayət məsuliyyətinə cəlb edilməsi ilə nəticələndi. Bax, bu hüquqi risklərə çox, belə deyək, çox açıq aydın bir nümunədir. Bir nümunədir. Bu keys ilə bağlı sualı olan var mı? Yəni deməli, yoxdursa mən ikinci bir məsələyə keçəcəyəm. Bunda mən sizdən xahiş edəcəm bunu artıq siz danışasınız. Çünki bax, mən burada biraz passiv mövqe sərgiləyəcəyim dostlar. Bir balaca passiv mövqədə olacağam. İkinci bizim keysimiz, mən şirkətdə çalışırdım. Bizə gəldi bir belə deyək,
bizim yerli istehsalçıydı. Onun məyin istehsalı vardı. Bu zeytun yağları istehsal edirdi. Məyin plantasiyaları var idi. Dedi ki, bəs mən bu biznesi inkişaf elətdirmək istəyirəm. Mənim bir İsraillilər maraqlanırlar. İsraillilər bunun çox yüksək texnologiyaları var əllərində. Bu zeytunun həm sıxılması ilə bağlı texnologiyalar, həm belə deyək, həm olsun sıxılması ilə, həm bunun yetişdirilməsi ilə, yəni xeyli dərəcədə bizim istehsalı artıracaq, eyni zamanda investisiya da qoyurlar. Mən bu ilə bir bircə məhsə yaratmaq istəyirəm. Mənə ancaq yenə görüm bunu necə yaradım, nə risklərim var, nə ola bilər. Bax, belə bir mənə bir iş gəlmişdi. Mən memo hazırlamalıydım. Ona deməli idim ki, İsrailli ilə sən bu işləri necə görə bilərsən? İkinci görsən, hansı risklərlə qarşılaşacaqsan və nələrə diqqət elə. Təqribən belə bir iş gəldi mənə və mən başladım fəaliyyətə. Əvvəlcə deyim ki, joint venture-lar bu elə bir ki, birgə fəaliyyət. Joint venture-lar bu bunu tam da birgə məhsə kimi tərcümə edə bilmirik. Çünki joint venture-ın equity forması var, non-equity forması var. Equity forması birgə məhsədir. Non-equity bu contractual based-li, yəni müqavilə əsaslı birgə fəaliyyətdir. Bu birbaşa investisiya. Bu artıq belə deyək, beynəlxalq biznes transaksiyaların birbaşa investisiya forması. Birbaşa investisiya nədir? Birbaşa investisiya xarici ölkədə hər hansı bir müəssisənin alınması, hər hansı bir şirkətdə iştirak payının alınması, hər hansı bir lisensiyanın alınması, yəni investisiya qoyulması da, belə deyək, dəyərlərin alınması başqa şirkətdə. Bax, buna deyirlər birbaşa investisiya. Birbaşa investisiyalarında, belə deyək, joint venture-larında equity joint venture-lar var və non-equity joint venture-lar var. Yəni, birgə məsələ formasında yaradılan var və müqavilə əsaslı yaradılan var. Müqavilə əsaslı daha riskləri azdır. Çünki müqavilə bağlıysan, əsasən, məsələn, franchising müqaviləsi olur. Deyirsən ki, tamam, sənin texnologiyandan istifadə edirəm, sənin adından istifadə edirəm, ama mən burada öz işimi özüm qururam da. Və yaxud da sən, və yaxud da lisenziyanın transferi formasında olur. Deyirsən ki, sən bu müəlliflik hüquqlarından lisenziyan var. Mən bu lisenziyanı alıram, öz texnologiyamı burada tətbiq edirəm, inkişaf elətdirirəm və sənə də bu müqabilində müəyyən vəsait ödəyirəm. Bunun özü də joint venture-dir. Ancaq sən deyə bilərsən ki, dostlar, bax, mənim burada plantasiyam var. Mənim burada distributor şəbəkəm var. Mənim burada dövlət hakimiyyəti orqanlarına yaxşı əlaqələrim var. Biraz pulum da var. Amma mən bunu inkişaf elətdirmək istəyirəm. Gəl sən, biraz səndə pul qoy. Eyni zamanda ən sadə, sən texnologiyanı mənə ver. O sahib olduğu müəlliflik hüququnu mənə ötür. Yəni ki, joint-lə birgə qurduğumuz belə deyək, məhsiyyə ötürür. Bax, burada pul şəklidir də. Görürsünüz, hamısı nəsə ötürür. Buna deyirlər capital pool. Yəni, bu gölə nəsə kimsə atır, ümumi bu olur, ümumi şirkətin belə deyək, hovuzu. Yəni, İsraillilər texnologiya verirdi, biz distributor şəbəkəsi verirdik, plantasiyalar verirdik. Yəni, biraz pul da qoyurduq. Eyni zamanda İsraillilər texnologiya verdi, menecment təcrübəsi verdi, yanaşma verdi, vizyon qoyurdu ortaya. Gəldi adam, dedi ki, dostlar, mənə kömək eləyin də, mən sabah bunu bağladım da bu ilə müqavilə. Sabah nə olacaq? Mənim başıma nə iş gələcək? İndi buyurun, siz, söz sizdədir. Hansı risklər var? Necə bir əməkdaşlıq formatı tapaq ümumiyyətlə? Necə olacaq? Necə idarə olunacaq? Kim nə pul qoyacaq, pulu qoysaq necə olacaq, necə? Və bunların hamısı ilə bağlı fikirlərinizə bax, mən dinləyirəm. Mən indi də bax, pasiv mövqə tutacağam. Siz hüquqşünassınız da. Bu məsələlərdə elə bir ki, siz oturmuşsunuz hüquq şirkətində, sizə belə bir tapşırıq gəldi. Deyin görüm, nə deyərsiniz bu
sizin öz müştərinizə nələrə fikir versin, neynəsin, hansı riskləri nəzərə alsın? Fikirlər var mı? Məsələn, birini mən deyim. Məsələn, birini mən deyim, davamını siz eləyin. Deyək ki, mənim distributor şəbəkəm var, mənim ərazilərim var. İzraillilərin də texnologiyası var. Yaxşı, biz birgə məhsə yaratdıq. Payları necə böləcəyik? Bunu necə qiymətləndirəcəyik? Bu pul deyil ki, bu pul ifadəsində olsun. Biz nizamnamə kapitalı necə formalaşdıracaq? Bax, bu sual, real sual. Bax, mən texnologiya qoyuram. Sən də distributor şəbəkəsi qoysan, biraz pul qoyursan. Bax, valuation necə olacaq? Bax, biz bunu qeydiyyatdan keçirməliyik də vergidən. Valuation necə eləyəcək? Bax, ilk məsələ budur. Bax, fikri olan var mı bu ilə bağlı? Məni duyursunuz mu? Bununla bağlı fikirlər var mı? Podrat müqavilə bağlamaq olar. Ya xidməti müqavilə. Podrat müqaviləsi yox. Birbaşa investisiyalarda ya birgə müəssisələr yaradılır, ya da ki texnologiya transferi şəklində olur da, texnologiyaların belə deyək, alınması. Bu əsasən franchising müqaviləsi bağlanılır. Franchising müqaviləsi bağlanılır, ya da ki joint venture. Yəni, birgə müəssisə yaradılır. Tamam, bu ilə bağlı qeyd edəyim. Bu, qiymətləndirilməlidir. Ümumiyyətlə, çox geniş negosiyat olunmalıdır bu. Yəni, texnologiyanın hər bir halda pul ifadəsində, əgər şirkət yaradılırsa, bütün dəyərlilər pul ifadəsində nominal qiymətləndirilməlidir və joint venture-nin, belə deyək, inventarı formalaşdırılmalıdır. Və həmin o inventar bölünməlidir, deyək ki, nominal dəyərinə hissələr müəyyən olunmalıdır. Əgər deyək ki, müəyyən elədik ki, bizim birgə müəssisə LLC formasında da, məhdud məsuliyyətli cəmiyyət formasında yaradılır. Məhdud məsuliyyətli cəmiyyətin əmlakını qiymətləndirdik 100 milyon dəyərində. 100 milyon dəyərində, amma nizamnamə kapitalı nominal səviyyədə ola bilər. Məsələn, nominal səviyyədə biz 100 manatda müəyyən eləyə bilərik. 100 manatda müəyyən eləyə bilərik və bölərik 50 manat, 50 manatda. Bu deməkdir ki, məhsən əmlakının real dəyəri 100 milyondur. Ancaq nominal olaraq 100 manatlıq 2 hissəyə bölünür. 50, bu deməkdir ki, 100 milyonda 50 milyon mənimdir, sabahdan çıxsam. 50 milyon da sənin. Ancaq biz bunu pul ifadəsində nominal olaraq 100 manat götürürük və 2 hissəyə bölüb banka yerləşdiririk. Yaxşı, bu bir məsələ, bunu həll elədik. Valuation-ı həll elədik. İkinci məsələ, dostlar. Baxın, İzraillilər deyir ki, 50-50 olmalıdır da. Biz demirəm. Deyir ki, 50% mənim payımdır. Bir hissə mənimdir, bir hissə sənindir. Hər biri 50 manat. Yaxşı, gəlin bunun idarə edilməsini formalaşdıraq. Necə olacaq idarə etmə? Necə bir idarə etmə qoya bilərik ki, hər iki tərəf söz sahibi olsun? Bax, bu ilə bağlı fikirləriniz nədən ibarətdir? Necə bir idarə etmə strategiyası formalaşdırmalı? Nə etməliyik? Yaxşı, mənim də bir səsim var, sənin də bir səsim var. Necə eləyə qərarlar qəbul olunsun? Bu ilə bağlı fikirləriniz nədir? Necə bir corporate şəmsiyyə, corporate bir
sütun onun için hazırlaya bilərik ki, deadlocklar olmasın. Eyni zamanda işlerimiz de normal geçsin de. Qərarlar qəbul olmasın. Bununla bağlı fikirləriniz nədir? Müəllim, ola bilər ki, hansı müqavilədə göstərilsin ki, hansı məsələlərdə hansı tərəfin daha çox üstünlüyü var ya daha çox səsə sahibdir? Aha. Tam da hələ yox, ancaq mən sizə bunun qaydasını deyim. Bunun qaydasını deyim sizə. Bunun qaydasını çox işləmək lazımdır bunun üzərində. Birincisi, belə olduqda mütləq qaydada buna müşahidə şurası dediyimiz direktorlar şurası yaratmaq lazımdır və direktorlar şurasında da istəyim, direktorlar şurasıdır, belə qoyursam, yuxarıda direktorlar şurası, aşağıda idarə heyəti, aşağıda idarə heyəti və audit komitəsi də o heç. Direktorlar şurasına ne inirsən? Deyirsən ki, tamam, mən 50% mənim səsim var. 50% sənin səsin var. Biz iki direktor burada oturaq. Mən deyəcəm, bu olsun, sən deyəsən olmasın. Necə olsun? Onda biz nə edirik? Biz bura kənar, outsider direktor cəlb edirik. Ya 3 nəfər direktordan ibarət olur, ya 7 nəfər direktordan ibarət. Kənar maaşa pul verir, bir peşəkarı deyirik ki, gəl burada otur. Şirkətin maraqları baxımından səs verir. İkinci nə edə bilərik? İkincisi, ən əhəmiyyətlisi, səs vermədə bəzi məsələləri konsensusu ilə həll edilməsi, bəzi məsələlərin isə səs çoxluğu ilə həll edilməsi məsələsini qoya bilərik. Konsensusu ilə həll olunanda, yəni, hamı hə deməlidir də, mümkün deyil. Məsələn, bu nə ola bilər? Bu, yeni partnyorun daxil olması ola bilər. Bu, mənfəətin bölüşdürülməsi ola bilər. Strateji məsələlərdir. Və eyni zamanda siz dediyiniz kimi müəyyən məsələləri bölə bilərik ki, mütləq qaydada direktorlar şurasının oyla bağlı rəyi olsun. Müəyyən məsələləri yox, məsələn, direkt idarə heyət həll edəsin. Yəni, hər bir şeyi negosiyat edib elə bir çərçivə müəyyən eləmək lazımdır ki, qərarlar həm smooth, həm belə şey qəbul olunsun, rahat qəbul olunsun, deadlocklar olmasın, tıxanmalar olmasın. Və qərarlar şirkətin maraqlarına uyğun qəbul olsun. Bax, bu məsələ mən belə görürəm, bunu belə eləyə bilərik. Sonra digər hansı risklər ola bilər, digər məsələlər ola bilər, hansı məsələlər ola bilər. Bax, mən birini deyim. İzraillilərlə, deməli, müqavilə bağlamışıq, işlərimiz qəşək gedir. Gəldi, dedi ki, bəs bilirsən, biz bazardan çıxmaq istəyirik. Biz bazardan çıxırıq, adı nədir, öz hissəmizi də satırıq hansısa bir başqa İsrail şirkətinə. Baxırsan ki, bu nə texnologiyadan başlar çıxır. Belə adi adamlardır da, nə bilim, adi yoldan keçən adamlardır. Əlbəttə ki, bu sənin üçün böyük zərbədir. Çünki sən buna öz plantasiyalarını ona görə açmışsan ki, bunun texnologiyası var. Texnologiyası var. Bu da bir neçə aydan sonra gəlir ki, bəs bilirsən, mən getməliyəm də biz daşınırıq, İsrailə girir, Amerikaya gedirik. Yerimizə də satırıq başqasını. Bu riski necə aradan qaldıracaqsınız? Bax, bu ilə bağlı fikirləriniz necədir? Nə edə bilərsiniz bu ilə bağlı? Bir fikir var mı? Exit strategiyaya dair, yeni üzvlərin cəlb olunmasına dair, bax, necə tənzimləmə apara bilərsiniz? Bax, bunlar əhəmiyyətli bir şeylərdir. Bax, hüquq fakültəsini qutarandan sonra əsas bu şeylərlə biz məşğul olduq. Biz şirkətlərdə bu işlərlə məşğul olduq. Bəlkə əvvəlcədən razılaşmada müddət müəyyən olunmalıdır. Bu müddət ərzində tərəflər razılaşmanın qaydalarını poza bilməzlər də. Yəni, məsələn, deyirsiniz, burada İsrail öz yerini verir başqa bir İsrail şirkətinə, bu şirkət başqasına verir də. Bəlkə deyirəm, belə bir qayda olsun ki, ya da müqavilə varsa ortada, müqaviləyə belə bir şərt əlavə olunsun ki,
bu halda ya İsrail təzminat ödəsin, ya da bilmirəm. Başqa fikirlər var mı? Satın almada üstünlük hüququ verə bilərik də. Bu variantlardan biri budur. Aha, satın almada üstünlük. Aha, yəni şəxs özü deyə bilər ki, mən əgər alma zamanı bu holders olaraq onu mən özüm almalıyam. Və yaxud da ki, qarşı tərəfinə yalnız razılaşdırıldıqdan sonra həmin şəxsə sata bilər. Okey, okey, çox gözəl. Çox gözəl qeyd elədiniz. Satın almaqda ümumiyyətlə digər payının alınmasında üstünlük hüququ bu mülki məcəllədə nəzərdə tutulur. Bu mülki hüququn sənə verdiyi optionlardan biridir. Ki, bax, bu sən satırsa digər paysın, sən bunu almaqda üstünlük hüququ var. Ancaq məsələ nə, harada çıxır? Məsələ onda çıxır ki, sən bu satır, ancaq sən hələ təzə başlamışsan da işlərə, sən birdən birə bir gecə ilə gəlir ki, payını satır. Ay, filan milyon dolları. O sənin də bütün hamısı investisiyalarındadır da, sən kapitaldadır, sən bankda elə sərbəst pulun yoxdur ki, alasın. Yəni ki, sən istər-istəməz çətin vəziyyətdə buyur. Burada nə var? Bu, belə deyək, nizamnamə ilə tənzimlənə bilər. Ancaq elə məsələlər var ki, nizamnamə ilə qadağan qoya bilmirsən. Fundamental hüquqlar vardır. Bir mülkiyyət hüququdur. Mülkiyyət hüququnun reallaşdırılmasına sən qadağan qoya bilməzsin. Deyə bilməzsin ki, sən sata bilməzsin. Bunu deyə bilməzsin. Bir kərə bu. Deyə bilməzsən, sata bilməzsin. Ancaq satışı tənzimləyə bilərsin. Satışı tənzimləyə bilərsən, satışı tənzimləyə bilərsən necə? Məsələn, satın almaqda üstünlük hüququ, optionlardan biridir. Və yaxud da razılaşdırılmış paytiya, məsələn, razılaşdırılmış tərəfə payın satılması. Müxtəlif optionlar var, ancaq ən yaxşı option biz ona təşrif elədik. Bu, ruski rulet deyirlər buna. Buna ruski rulet deyirlər. Bu, çox yaxşı bir strategiyadır. Yadınızda qalsın. Ruski rulet bilirsiniz də, güllərlə bir nəfər vurur, sonra bir dənə güllə qoyurlar, fırladırlar. Biri vurur, açılma, sonra o birisi götürür, özündə yoxlayır. Ona deyirlər ruski rulet. Burada necədir? Belə bir nizamnaməyə müddə qoyduq ki, sata bilər, ancaq satanda öz qiymətini elan edir. Deyir ki, məsələn, mən bunu 10 manata satıram. 10 manata satıram. Ya sən bunu razılaşmalısan satışa, ya 10 manata özün almalısan, ya da əgər qarşı tərəf imtina eləyirsə, bax, çox maraqlıdır. Qarşı tərəf imtina eləyirsə, satan tərəf, deyə bilər ki, okey, imtina eləmirsən, həmin mən sənə təklif elədiyim qiymətdən sənin uje payını alıram. Yəni, çox böyük riskli. Birincisi, çox böyük strategiya tələb olunur. Bilmirsən qarşı tərəfin davranışını. Yəni, sənə payını təklif eləyir 10 manata. Deyirsən ki, bunu alım, almayım, alım, almayım. Yəni, bunu ala da bilərsən. Almasan amma, qorxursan ki, bu almasan, o sənin payını ala bilər. Yəni, bir növü bir əməlli başlı revolverdir. Əməlli başlı bir-birinə qarşı tuşlanmış bir güllədir. Çox yaxşı strategiyadır, ədalətli strategiyadır və deadlockları aradan qaldırır və tərəflər bir-birindən qorxur. Çünki tərəflər bir-birindən qorxur, çünki sən bunun bu satır, satın almaqda üstünlük hüququn var. Sən qorxursan ki, bu üstünlük hüququndan istifadə eləməsən, o sənin payını alar o şey. O heç nə deyə bilməzsən. Özdə elan elədiyi qiymət. Və bu, exit strategiyadır və eyni zamanda yeni üzvlərin daxil olması. Yəni, baxın, məsələ necə olur? Şirkət inkişaf eləyir. Şirkət inkişaf eləyir, investisiyaları artırmaq lazımdır. İnvestisiyaları artırmaq lazımdır. Bir partnerin pulu var. Deyir ki, mən pul qoymaq istəyirəm.
Digər partnyorun pulu yoxdur. Digər partnyorun pulu yoxdur. Yani bunu necə həll etmək lazımdır? Bunu ya iki cür həll etmək olar. Ya yeni partnyorun cəlb edilməsi ilə, hansı ki, həmin partnyor hissəsinin bir hissəsini yeni partnyora cəlb edəcək və o investisiyaya qoyacaq. Yana bank kreditinin götürülməsi ilə. Bank krediti götürüləndə zaminlik məsələsi necə olacaq? Sən sən şirkət üçün öhdəlik götürürsən. Bütün bu məsələlər eyni zamanda riskdir və eyni zamanda bütün bu məsələlər müqavilədə tənzimlənməlidir. Digər bir məsələ isə mənfəətin bölüşdürülməsi. Xüsusən də xarici şirkətlər xaricdə investisiya qoyduqlarına görə mənfəəti qısa müddətdə götürmək istəyirlər. İstəyirlər ki, qısa müddətdə mənfəət götürsünlər və qoyduqları investisiyanı geri qaytarsınlar, repatriasiya eləsinlər. Ancaq yerli şirkətlər isə istəyirlər ki, biznes daha da genişlənsin. Ona görə də mənfəətin bölünməsi ilə bağlı məsələlər, dividendlərin bölünməsi ilə bağlı məsələlər mütləq qaydada qoymaq lazımdır müşahidə şurasına və mütləq qaydada qoymaq lazımdır konsensusa. Çünki bunun özü də deadlock gətirən mübahisə doğuran məsələlərdən biridir. Digər bir məsələ, bax, buna da bir sual verim. Xarici gəldi, bax, bunu uca bilirsiniz də, sizə bu arada də bir mühazirə də deyirik. İzraili dedi ki, bizə, bilirsən, mən sizin məhkəmələri tanımıram da, özdə qazetdən zaddan oxumuşam ki, sizin məhkəmələrdə belə ədalətsiz qərarlar çıxarırlar, müəyyən qeyri-prosessual məsələlərə yol verilir. Mən sizin məsələ, mən bizim mübahisəmiz olsa, istəmirəm sizin məsələdə, sizin məhkəmədə baxılsın. Bir də ki, müəyyən məsələlər var. Mən istəmirəm ki, ona Azərbaycan hüququ tətbiq olsun. Bu ilə bağlı, bax, bu İzraili bizə belə bir şey vermişdi. Bu ilə bağlı nə təşkil edə bilərik ona? Necə bir risk management edə bilərik? Fikirlərinizi ala bilərəm. Hər iki tərəfin razı olduğu məhkəmədə baxılması kimi bir razılıq gələ bilər də. Mübahisələrin hansı alternativ həll edir, disputların hansı alternativ hüquqi həll vasitələrini təşkil edir? Danışıqlar yolu ilə həll olunur. Əgər danışıqlar yolu həll etmək mümkün olmasa, mübahisələrin hər iki tərəfin razılaşdığı məhkəmədə baxılması və ikisi tərəfdə müqavilə üzrə razılaşırlar, yazırlar. Məlim, bu məsələ ilə bağlı elə, bəli, bizim keçən forumlarda da olmuşdu. Məhz beynəlxalq kommersiya müqavilələrində hüquq seçimi, daha sonra bu mübahisələrin. Mən belə bir cavab verərim ki, bu zətən tərəflər arasında müəyyən edilməlidir ki, əgər müəyyən bir beynəlxalq müqavilə varsa iki tərəf arasında, bu, hansı məhkəmədə baxılmalıdır? Onda əsas məqsədlərindən biri odur ki, obyektivlik qorunsun və doğa biləcək hər hansı bir məsələ real həll yolunu tapsın. Tutam ki, biz onu nə qədər də qeyd etsək ki, Azərbaycan məhkəməsi baxsın. Əgər Azərbaycan məhkəməsində ona baxa biləcək potensial yoxdursa, belə deyək, hüquq, yetərli hüquq yoxdursa və ya onu tətbiq edə biləcək hakim, bu o qədər də səmərəli olmayacaq. Ona əlavə də dediyimiz məsələn alternativ olaraq mediasiya institutlarına və ya arbitraj, beynəlxalq arbitrajlara müraciət eləmək məncə mümkün olar, daha səmərəli ola bilər. Əgər yoldaşlarımın başqa fikri varsa. Başqa fikri olan var mı? Əslində belə də beynəlxalq hüquqdur deyə müqavilə ilə müəyyənləşdirilir. Amma müqavilədə əgər göstərilməyibsə, hansı tərəf işlə daha çox maraqlıdır və icra hansı tərəfə daha çox aiddirsə, oranın mən bildiyim qədər hüququ istifadə olunur. Və yaxud da ki, belə deyim, əgər hansınsa qanunvericiliyində ya məcəlləsində, məsəl üçün Almaniyada mən bildiyim qədər bir baş göstəriş var öz qanunvericiliyinin tətbiqi ilə bağlı. Elə hallar olanda onlarınki tətbiq olunur. Amma belə də normalda qarşılıqlı razılaşma ilə müqavilə əsasında ya hər iki ölkənin razılaşdığı ölkənin, ya ikisindən birinin, ya da hansı ölkə daha çox maraqlıdır işlə, icra hansına aiddir, onunki. Aha, aydındır. Aydındır. Biz burada nə edirik? Bu seçimlər çox gözəldir. Biz burada bizim müştərinin maraqlarını
çalışdıq maksimum nəzərə alaq və negosiyat elədik məsələləri. Biz dedik ki, İsraillərə, look, sən bizə texnologiya verirsən də, texnologiya dair müəlliflik hüquqlarım var. Biz bunu qəbul edirik. Bu texnologiyaların müəlliflik hüquqlarını qoruyacağıq. Və sənin yəqin ki, concernlərin, sənin yəqin ki, narahatçılıqların bu texnologiyanın qanunsuz istifadəsindən müqavilə qıtan veriləndə bu texnologiya müəlliflik hüququnun digər tərəfə ötürülməməsindən və sənin investisiyaların qorunmasından gəlir də. O dedik ki, məsələlər mənim üçün önəmlidir. Mənim investisiyam qorunsun, texnologiya müəlliflik hüququ qorunsun. Biz onda dedik ki, bu hissəni ayıraq, bu hissəyə biz tətbiq eləyək, belə deyək, Unistral qaydalarını tətbiq eləyə bilərik və yaxud da xarici ölkə hüququnu yox, beynəlxalq arbitraj qaydalarını tətbiq eləyə bilərik və arbitraj seçək bunu. Dedilər, okey, arbitraj seçdik, yadında deyil hansı arbitraj idi və eyni zamanda arbitraj qaydaları seçdik və tətbiq olunan hüququ biz universal hüququ seçdik. Eyni zamanda dedik ki, burada müəyyən məsələlər var ki, sən onu xaricə apara bilmirsən. Məsələn, labor işiniz var. Məsələn, bu, deyək ki, işçilərin hüquqları var. Hər şeyi mən arbitraja apara bilmərəm, hər şeyi mən xaricə apara bilmərəm, bunu bu qədər xərcləşə bilmərəm, mən gedib hüquqşünaslarımı ezam eləyə bilmərəm, bu işlərlə məşğul ola bilmərəm. Sənin konsernin nədir? İnvestisiyanın repatriasiyası və texnologiyanın ötürülməsi deyil. Nə istəyirsən seç, tamam, sən seç. Hüququ sən seç. Ancaq digər məsələlərdə, lokal məsələlərdən, vergilərdən tutmuş, əmək hüquqlarına dək, təhlükəsizlik məsələlərinə, təhlükəsizlik sertifikatlarına dək, nə bilim axı, digər bütün yerdə qalan məsələlər bizim hüquq tətbiq olunacaq və eyni zamanda bizim məhkəmələr səlahiyyətli olacaq. Onlar razılaşdılar. Bu çox ağıllı bir yanaşmadır. Çünki əgər siz bu məsələlərdə differensiasiya eləmirsinizsə, sizin xarici partnyorunuz bu məsələlərdən istifadə edib sizi hər bir halda əlində rıçaq olacaq. Xırda bir hüquqi məsələni deyəcək ki, mən oyuna razılaşmıram, gəl çıxar arbitraja və yaxud da gəl bunu belə deyək. Sənə təsir imkanları eləmək istəyir də, sən qərarları müşahidə şurasında özünə daha yaxşı, daha rahat qərarlar qəbul eləmək istəyir. Ona görə onun təsir rıçaqlarını boğmaq lazımdır. Və sənin konsernin nədir? Texnologiya, tamam, texnologiya ilə bağlı biz çıxa bilərik. Amma hər bir məsələni mən gedib arbitrajda həll eləyə bilmərəm. Təqribən belə bir riskləri ötürmək üçün belə bir onda strategiya seçdik oyla bağlı. Bax, əsas məsələlər bunlardan ibarətdir. Sonra rəqabət ilə bağlı. Bizim istehsal elədiyimiz məhsulu biz hara çıxarda bilərik? Bazarların müəyyən edilməsi. Mən İsrailə ixrac eləyə bilərəmmi? İsrail şirkəti özü də Amerikaya ixrac eləyirdi. Mən Amerikaya ixrac eləyə bilərəmmi? Bunlar hamısı nəzərə alınmalıdır. Çünki nəzərə alınır ki, texnologiya ana şirkəti şirkətinin joint venture arasında rəqabət məsələləri. Hansı çərçivədə rəqabət apara bilərlər? Harada rəqabət apara bilərlər? Harada rəqabət apara bilməzlər? Hansı bazarda, hansı unitin üstünlüyü var? Bunlar çox önəmli məsələlərdir. Bunları diqqət elədik, böldük bazarları. Sonra hansı confidentiality məsələləri idi? Confidentiality məsələləri çox önəmlidir. Çünki mülkiyyət hüquqlarını, çünki müəlliflik hüquqlarının bir hissəsini ötürür. Sən onu paylaşmamalısın. Və orada çox strict requirementlər qoyduq. Onun, belə deyək, yayılması ilə bağlı İsrail tərəfinin xüsusi belə bir istəkləri olmuşdu və bütün bunlar iki fazadan ibarətdir, bir də deyim. Joint venture aparılarkən iki faza. Bir negotiate hissəsi olur və anlaşma memorandumu bağlanır, niyyət protokolu bağlanır ki, biz bunu istəyirik yaradaq. Və feasibility analizləri aparılır. Feasibility analizləri aparılır. Görülür ki, iki şirkət üçün də Joint Venture-ya girən iki şirkət üçün də bu məqbuldur. Feasibility analizlərdən sonra artıq ikinci mərhələ Joint Venture-nin təsis olunmasına dair danışıqlar və
nizamnamənin qəbul olunması qeydiyyatı. Yəni, iki mərhələli proseslərdir. Bunları öyrənməniz çox önəmlidir. Yəni, bunları hüquqşünas kimi, bazarda yaxşı hüquqşünas olmanız üçün mənim sizə mesajım nədir? Cəsarətli olun, cəsarətli qərarlar qəbul olun, edin. Hüquqi alternativləri hər zaman nəzərdən keçirin. Hüquq yoxdursa onu tapın. Əgər tapa bilmirsinizsə, yaradın müqavilə ilə və yaxud da digər formalarla. Eyni zamanda Azərbaycan bazarında yaxşı məvacibli hüquqşünas olmaq istəyirsinizsə, mütləq qaydada korporativ hüquq, maliyyə hüququ, əməliyyatlarla bağlı məsələlər bunları mütləq qaydada mənimsəməlisiniz və bütün bu alternativləri bax, nəzərdən keçirməlisiniz. Mənim sizinlə olan bax, deyə biləcəyim bunlardır. Əgər sizdə hər hansı bir fikriniz varmı, sualınız varsa mənimlə bölüşə bilərsiniz. İstənilən vaxt mənimlə Facebook accountum var mənim oradan müraciət edə bilərsiniz. Mənim orada nömrəm də deyəsən olmalıdır. Yoxsa yaza bilərsiniz, paylaşa bilərəm. Sizə hər zaman mən dəstək verməyə, hər zaman konsultasiya eləməyə, istənilən məsələdə sizinlə fikirlərimi bölüşməyə, sahib olduğum ədəbiyyatları bölüşməyə hazıram. Yenə də hər hansı bir corporate law ilə bağlı və yaxud da bu müqavilələr və əməliyyatlarla bağlı nəsə bir mövzuda yenə istəsəz, yenə də onu sizə deməyə hazırım. Yəni, məndən bu qədər. Mən istəyirəm ki, ölkəmizdə savadlı hüquqşünaslar yetişsin, sorğulayan hüquqşünaslar yetişsin, belə əzbərçi, nə bilim, nomenlər yetişməsin. Savadlı hüquqşünaslar sorğulayan iqtisadi düşüncəsi, iqtisadi məsələyə iqtisadi yanaşması olan hüquqşünaslar. Amma mən sizə deyə biləcəyim bu qədər mesajları, bu qədər sizdə işitməyə hazıram. Buyurun, nə bir sualınız, nə bir fikriniz varsa buyurun. Suallar, fikirlər yoxdursa, onda mən sizinlə sağollaşıram. Sağ olun dostlar, minnətdaram gəldiyiniz üçün, minnətdaram vaxt ayırdığınız üçün. Təşəkkürlər hamınıza. Sağ olun, müəllim. Sağ olun, müəllim. Təşəkkürlər, müəllim. Sağ olun.